I wanna kiss you, make you feel alright. I'm just so tired to share my Dostlar, hər birinizə salamlar. Bugünkü videomuzda sizləri dünyanın ən sakit, ən təhlükəsiz, ən təmiz və eyni zamanda ən soyuq ölkələrindən birinə, Finlandiyaya aparıram. Bu ölkə haqqında bəlkə çox şeylər eşitmisiniz. Avropanın ən xoşbəxt ölkəsi, ən yaxşı təhsil sistemi, ən güclü sosial dövlət modeli, ən aşağı korrupsiya indeksinə malik ölkə və daha nələr nələr. Amma bu ölkə həqiqətən necədir? Orada yaşamaq necə hissdir? İnsanları necədir? Finlandiyada iş tapmaq, kirayə ev götürmək, maaşlar, vergilər, həyat tərzi, dil problemi, qara qış ayları, uzun gecələr, bütün bu mövzuların hamısını bu videoda tam detallı şəkildə real məlumatlara söykənərək danışacağıq. Bu video